Baku Spor TV YouTube kanalı ve Sport Plus 105 FM YouTube kanalının beraberliğiyle her birinizi hoş gördük. Bugün Rəsul Xalıq çəkir, Anar Nəbi danışır. Müsahibələrimiz çoxdur. Uşaqlar, valideynlər, məşqçilər. Silsiləri şəkildə onlardan müsahibə alırıq. Vallahi billahi bu cümlə ilə başlayacağım həmin şəxsə müsahibəmizə. Şükür qovuşdurana. Bugün sabah, sabah bugün, qismət bugün eymiş. Müqəddəs Ramazan bayramının astanasında Qapçılar üzrə məşqçi Baku Sporting Futbol Uşaq Futbol Klubunda Qapçılar üzrə məşqçi olaraq çalışan, eyni zamanda Azərbaycan futbolunda bir neçə komandada top olan Bəxtiyar Gözəlov. Həmin Bəxtiyar Gözəlov ki, zamanında Radio Space ilə mənim qonağım oldu. İnşallah Azərbaycan radiosunda da qonaq olacaq. Amma yəqin ki, Baku Sporting Futbol komandasında belə gec müsahibəmiz orada alınmaz. Orada daha tez qoşarıq. Hər halda biz bugün Qapçılar üzrə məşqçi Bəxtiyar Gözəlovla bərabər. İndi deyəcək ki, məndən müsahibə alırsan, amma özün başlamışsan danışmağı tutarmırsan. Mənə də baxsaqlar. Yox, sizə danışacaqsınız. Hoş gördük. Hoş gördük. Necəsiniz? Çox sağ olun. Şükür Allah'a qovuşduq. Şükür, daha mısın danışdınız da? Mənə heç nə saxlamadı. Yox, daha nə qalxam sizi deyir. Çox danışacaq söhbətlər var. Əvvəla qarşıdan gələn Ramazan bayramı bu var. Sizlə bayram. Tüm səhmanları bayram. Təbrik edirəm. Amin. Bəxtiyar müəllim, niyə futbolu seçdiniz? Niyə futbolu seçdiniz? Niyə futbolu gəldi? Futbolu niyə seçdim? Çünki futbol mənim hobim olur. Həm hobim olur, həm sənətim olur, həm peşəm olur. Bizə deyim, futbolla yaşamışam. Bütün hər şeyimi, yəni uşaqlıqdan, bizə deyim, bütün həyatımı həsr edirəm futbola. Futbolla bir yerdə qapçılığa. Mən futbola gəlmişəm 8 yaşında. Balaca uşaq. Elə o vaxtdan qapçılığı seçdiniz yoxsa? Bəli, bəli, hələ o vaxtdan qapçı olmuşam. Qorxdan qapçı olmuşam. Niyə qapçı? Çünki həm boyum var idi, yaxşı boyum var idi. Həm də o talant var idi, həm məndə. Məndə talant var idi. Bir məhcim var idi, rayonda, Səlyan rayonda. Dünyaya gəlmişim mən. İlk addımlarımı da o rayonda atmışam, futbolcu kimi. Orada müəllim, mənim yola küsədə gördüm mənə qoyum. Yəni, belə bir qapçı ola bilərsiniz, istəsin. Və həmin o həvəs, həmin o həvəs, bizim 8 yaşından başladı, ta bu günkü günə gəlir. İlk peşəkar komandanız? YFC. Son peşəkar komandanız? MOİK. Neçə komandada çıxış etmişsiniz? 5. Obislərini sayın. Neftçidə olmuşam. Bir. İlk addımlarımı, futbolçu kimi, ilk addımlarımı Neftçi komandasındayım. O komandan heç vaxt adını çəkə bilmərəm, çünki o komandada böyümüşəm. Demirəm, o komandanı azər keçirəm, yox. Yəni, bütün Azərbaycanda nə qədər klub var, hamısını azər keçirəm. Çünki mən məkciyəm, bir də bir vaxtda futbol da olur ki, onu deyə bilmərəm ki, günləri təkcə Neftçi barışıqəm, yox. Yəni, bütün komandalar, hamısı bizimdir. Hamısı biz, necə deyim, Azərbaycan futbolu üçün çalışırıq. İlk komandam olub Neftçi, sonra olub ABM Bərdə. Bir il Premier Liqada olub o komanda ABM Bərdə. Ondan sonra olub NBC, Səlyan NBC komandası. Ondan sonra Sumuq Zakatala, sonra da olub MOİK komandası. Neçə yaşında futbolçu kariyerinizi bitirdiniz? 26 yaşında. Niyə elə tez zədə mi oldu? Zədə. Belimdən zədə aldım, hə. Yəni belimdən zədə aldım. Həkimlər belə məsləhət elədilər ki, yəni, çox davam eləməzlər. Çox istəyərəm, bugünkü gündə istəyərəm. Yəni, o belimdə ağrılar olmasa, bugünkü gündə istəyərəm, sizin oynayın. Çünki mənim öz dostlarım, necə deyim, hamısı oynayır. Onları misal çəkə bilərəm, Ruslan Abışov, Maksim Medvedev, Rauf Əliyev, Ərman İsmailov, Şəhriyər Əliyev, günləri Zirə komandasında oynayır, Ağabala Ramazanov. Yəni, o pakeləyimiz, Cavid Hüseynov, yəni, həm sinif yoldaşım, həm dostumuz olur. Yəni, hamısı oynayırlar. Yəni, qismət belə olur ki, Zədə futbol qutarmışıq. Əsas odur ki, bundan sonra yeni-yeni qapçılar hazırlayır Azərbaycan futbolunu. Elə ona görə gəlib çıxacaqdım, mənə qabaqladınız. Bax, Bəxtiyar Gözəlovlar, Dimitri Kramerinkalar, Fərad Vəliyevlər, Cahangir Həsənzadələr, Şahruddinlər, indi yeni nəsrə gəlirəm də, Anar Nəzirovlar, Şahruddinlər və s. Elahır, Kamrallar. Yetişir mi Azərbaycan futbolunda? Qapçılar üzrə. Necə gedir vəziyyət? Bu günləri sözün açığı bu pandemiya ilə bir pandemiya oldu ki, təkcə iqtisadiyyatı yox, bütün idman növlərini təsir elədi. Doğru. Bütün yani var, niyə də yox olsun? Yəni, Afganın prezidenti olan mənim demişəm, niyə də yox? Bəli. Niyə də yox? Yəni, varımızdır.
Ama sizin zamanınızda böyle şərait yok idi ha? Yok, bizim zamanımızda ümumiyyətlə şəraitimiz olmadı. Ama indi var. Bəli, birileri ne cür istiyorsan şərait var. Ürəyin ne cür istiyorsan, yani her cür şərait var. Her cür şərait var. Azərbaycan futbolunda futbolçular ve qapıçılar yetişdirilməsində her cür şəraitimiz var. Bizim vaxtımızda torpağın üstünde, taşın üstünde futbol oynayırdı. Yani ben özüm Respublika Olimpiyadman Liseyində okumuşam, burada görmüşam. Oran meydansası taş olur, torpaq olur. Yağış yağanda 10 gün su gedirdi meydansada. Bir günlə şükürlər olsun ki, meydansalarımız var, zallarımız var. İnfrastruktur var, her şey var. Biraz zamana vaxtımız ehtiyac var. Zamana ehtiyacımız var ki, o yeni qapıçılarımız yetişsin. Açığı bir söz deyim. Yani ben özümə görə deyirəm, öz qabağımı məqsəd qoymuşam ki, inşallah kısa bir vaxtda 3 ilə 5 ilə milli komandada öz tələbim olan bir qapıçı olmuş. İnşallah, inşallah. Var, o potensialımız da var. Günləri mən 7-8 ildir, yani yeni başlamışam qapıçı müəllim kimi işləməyə. Yani tələbələrim var, klublarda oynayanlar var, gənclər, hələ cavandırlar. Yani mən onları gözləyirəm, onların potensialına bələdəm ki, onlar bir neçə ildən sonra duracaqlar. Yani Şahruddinlər də yetişir, Kamranlar da yetişir, Fərhadlar da yetişir, Səlahat da yetişir. Bəxtiyar Gözəlovlar da yetişir. Bəxtiyar Gözəlov yetişdi deyəndi da. Bak, birinci günü Səlahat da var, Adil da var. Ondan sonra... Var, var, bir çox var. Çox qapıçılarımız var. Yani çalışaq ki, bu günlər Azərbaycan futbolunda öz qapıçılarımız olsun. Amar olsun, Əli olsun, Vəli olsun, özünüzkilər olsun. Özünüzkilər yetişdir. Yani bu günləri legionerin gəlməyinə pis baxmıram. Legionerin gəlməyi bizim için çok yaxşıdır. Yani qapıçı kimi baxırsan ona neyse götürürsən, öyrənirsən. Mən məsəl üçün Neftçidə duranda Mitsovic istəyirdi. Mitsovicdə mən baxırdım, Mitsovic neyse götürürdü. Çünkü Mitsovic məşqdə bilir. Milli komandada, Serbiyada milli komandada oynayır. Ondan sonra Neftçidə neçə illər oynadı. Hətta kapitan kimi də çıxdı. Yani ona baxanda neyse baxıb götürmək olurdu. Ama biz yoxsa elə qapıçılarla keç. Yani deyirsən ki, bundan mənim aramda heç bir şey yok. Bəxtiyar Gözəlov Bakı Sporting necə gəlir? Biraz Bakı Sporting maceralarından da danışaq. Açığı Bakı Sporting'ə Vüqar Nadirov bura ilk addım atan kimi, rəhbər kimi, qurulu rəhbəri kimi, direktor kimi ilk olaraq məni çağırdı. Münasibətimiz var idi, yani ki 50-50-yə idi. Yani çox yaxşı, yaxın münasibətdə deyildi. Belə məsləhət elədi ki, yani bizimlə işləyərsən, özüm hal-hazırda da başka bir klubda da çalışıram ki. Çünki yenə də deyirəm, gedişat onu tələb eləyir. Azərbaycan futboluna yeni nəsillər hazırlamaq üçün hər yerdə işləyib, hər yerdə nəsə bir yetişdirmək lazımdır. Vüqar Nadirov çağırdı mənə, söhbət elədi, yani dedi, Baku Sporting qalxmalıdır. Baku Sporting inkişaf eləyir. Biz də yani razılaşdıq. Heç bir yani heç bir şeysiz, yani təmannasız azsız. Vüqar Nadirov adı varsa bəs edir. Doğru. Yani bu günlər Eyşən Məmmədov adı varsa bəs edir. Doğru. Çünki bunlar Azərbaycan futboluna necə deyim? Önəmli möhür vurmuş insanlar. Ən belə necə deyim, professional böyüğümüz olan Samir Ələkbərov. Doğru. Samir Ələkbərovun adını vurğulamamaq olmaz. Çünki Samir Ələkbərov Azərbaycan futbolunun qaymaqlarından olur. Biraz loru dinlenirsin. Doğru, reallık. Yani bu Samir Ələkbərov olur, Yunus Hüseyin olur, Vidadir Zayev olur, Mahmud Qurban olur. Yani onların dövrünün futbolçuları çok dahil olurlar. Ben onlara böyle bir hürmetim var. Yani çok da sevinirim ki, onlarla, o kollektivle işleyirim. Zamana ihtiyacımız var Anar müəllim. Yani kısa bir zamanda neyse edeceğim. Elə ona görə mən müsahibənin əvvəlində onu dedim ki, uşaqlarını bura etibar edən valideynlər də əmin ola bilərlər ki, burada peşəkar insanlar çalışır. Hər bir sahibə peşəkar insanlar çalışır. Bəxtiyar Gözəlov, bizə qısa bir zamanda müsahibə verdiyinizə görə teşekkür ederim. Çox sağ olun. Biz elə çox görüşəcəyik. İnşallah. Sizi Çox görüşmək lazımdır, anlamadım. Yəni mənim də çox görüşmək lazımdır. Sağ olun. Vəsul xalq çəkdi, biz də danışdıq. Sağ olun, çox sağ olun. Sağ olun, qalacaq Azərbaycan. Sağ olun, sağ olun.